Aslında bir neçə gün öncə keçmiş müdafiə naziri Rəhim Qaziyev müsahibə verərək cənab prezidentə qarşı bir sıra ittihamlarla yadda qalmışdı. Yəqin bu müsahibəni izləmişsiniz. Ümumiyyətlə, onun fikirlərinə münasibətiniz necədir? Bilirsiniz, Cavid, Rəhim Qaziyev deyəndə bir insan ki, bir böyük bir Azərbaycan xalqının qarşısında Şuşa gedərsə, özümü öldürəcəm, başıma bir güllə vuracam. Və Şuşa gedəndən də sonra, işğal olunandan sonra, Şuşanın işğalında bildiyiniz kimi Rəhim Qaziyev kimi naşı müdafiə nazirlərinin dövlətçilik, idarəçilikdən uzaq bir insanın bu cür populist çıxışından sonraki Şuşanın işğalı və Şuşadan sonra biz Azərbaycanın torpaqlarının işğalından sonra bu cür abırsızcasına yaşayaraq və bu cür Azərbaycan xalqının dünyada sevilən prezidentinə bu cür həyasızcasına, qırmızıcasına ağ yalan danışması bu böyük bir, necə deyim sizə, bir utanç bir gətirir insana. İnanırsan ki, belə bir düşüncəli insanların Azərbaycan hakimiyyətində təmsil olunması bugünkü cəmiyyətin bir daha müxalifətə və naşı 90-cı ildə hakimiyyətə gəlmiş Xalq Cəhbəsi adı altında o naşı insanların fəaliyyətlərinə nifrət artır. Nəyə görə nifrət artır? Çünki həmin dövrü bir insanlar yaşayıb, həmin dövrün əzab-əziyyətini görüblər və həmin dövrdə gətirib çıxartdıqları qardaş qırğınlarını insanlar yaşayıb, torpaqlarımızın işğal olunmasını yaşamışıq və həmin dövrdə onların hər birinin qara şəhsotlara necə avludəçi olmaqları, hər birinin ölkənin müharibə şəraitində, çətin vəziyyətdə, büdcəni olmayan vaxtında ölkəyə kömək üçün gətirilən silah üçün pulları maşına verib atlarına qoyub, Rəhim Qaziyevlərin və digər onun kimi İskəndər Həmidovların naşı patriot adı altında ölkəni, dövləti maraqlarını xaricə sataraq və özlərinin yaşayışını təmin edən insanlar həmişə müvəqqəti parlayacaqlar, sonra sönəcəklər və sonra da bugün kimi küçələrdə dəli kimi, səfil kimi gəzəcəklər. Rəhim Qaziyev Azərbaycanın paytaxtı Bakı şəhərində küçələrdə gəzərək Azərbaycan xalqının ümummilli lideri Ali Baş Komandanına qarşı şər və böhtanlar iftiralar deyir. Və bugünlərimdə cəmiyyətimizdə bir çox insanlar mövqeyisiz nümayiş elətdirərək ona qulaq asır və onu bir lağ yerinə qoyurlar. Və bu da ağızdan gələn fikirləri yanlış və ən böyük bir yalan və iftiraları danışmaqla özünü bir daha sivil insanlara güldürür. Ağılsız insanlar isə və onu bu danışığından istifadə edir. Bu günlərim Rəhim Qaziyevin həbs olunması onun verdiyi intervyu ilə bağlı deyil. Sadəcə olaraq Rəhim Qaziyevin və gündəlik intervyudə verdiyi hərəkətlərini küçədə, avtobusda, nəqliyyatda gedərək, dəli kimi öz-özünə danışaraq bir axmaq bir dəli prinsipinə həyata keçirir. Bu cəmiyyətdə pozucuculuq yaradır. İnsanların arasında bir narahatçılıq yaradır. Mən bir çox vaxtda Rəhim Qaziyevin Azərbaycan nəşriyyatının qarşısında, yaxınlığında o yaşadığı üçün burada insanlarla onun söhbətinə baxmışam. Mən dərhal baxmışam ki, bunun dediyi sözlər özünə böyük bir hökm oxuturmaq üçün vacib, əsas bir şərtdir materialda. Çünki o, dövlətin haqqında insanlar arasında inamsızlıq, etibarsızlıq, etimadsızlıq yaratmaq fikri daşıyır. O, bugünlərim Azərbaycanın bu cür möhtəşəm şəkildə, yəni bugünlərim Azərbaycanın bu cür dünya dövlətləri sırasında Azərbaycanın yer almasına, Azərbaycanın dünyanın heç bir dövlətlərinin keçirə bilmədiyi layihələrin keçirən bir vaxtında Azərbaycanda İslam həmrəyliyi konfransının, İslam həmrəyliyi oyunlarının, idman oyunlarının, forumların keçirilməsi bunları daxildən sarsıdır, parçalayır. Çünki bunlar heç vaxtı ağıllarına gələ bilməzdi ki, Azərbaycan dövləti bu cür müstəqil olsun, bu cür möhtəşəm olsun. Bax, fikir verdinizmi? Dünyanı idarə edən dövlətlər ki, var. Dünyada söz sahibi olan dövlətlərin rəhbərləri, o dövlətlərin millətlərindən olan xalqların nümayəndələri, ziyalıları,
prezidentləri, ex-prezidentləri nə danışır? Prezidentimiz haqqında, öndərimiz haqqında, Mehriban xanım haqqında və görün Rəhim Qaziyev kimi danabaşlar, Rəhim Qaziyev kimi təsadüfi insanlar görün nə danışır. Əlbəttə ki, hər kəs öz danışığının bəhrəsini görməlidir. Bu günlərim Rəhim Qaziyev öz tərbiyəsizliyi ilə, əxlaqsızlığı ilə, özünün öz hərəkətləri ilə özünə quyu qazır. Ona görə də mən ən azından sənin özünə də məsləhət bilərdim ki, hətta Rəhim Qaziyevin o danışıqların özünü də verməyin özünü də mən məsləhət bilmirəm. Çünki nəyə görə? Ax, siz özünüz də Rəhim Qaziyevin bir jurnalist olaraq bilirsiniz ki, bu ədalətsiz, haqsız bir insandır. Bu peşəkar deyil. Bu təsadüfən hakimiyyətə gəlib və hakimiyyətdə öz işlərini, üç üzlərini açıb ortalığa qoyan bir mənfur, ermənipərəst, azərbaycançılıq ideologiyasından uzaq bir insanlardır. Bu insanlar öz şəxsi mənafiyi üçün, öz maddi maraqları üçün dövlətin, xalqın, millətin bütün bəşəri dəyərlərini satar. Tək onların dolları olsun, tək onların şəhsotları olsun. Bəli, büyünlərim Rəhim Qaziyev Azərbaycan ictimaiyyətində, Azərbaycan bütün sferasında mənə elə gəlir ki, heç bir elektoratı olmayan, heç bir dayağı olmayan, heç bir siyasi savadı olmayan, uzun illər dövlətə, dövlətçiliyə xəyanət edən bir simadır ki, büyünlərim küçələrdə səfil kimi gəzir.